El elə başlayıq ordan ki, deputatlar Qazaxstandakı etirazlardan danışmaqdan yayınıblar. Artıq deputatlar nədənsə danışmaq istəmirlər və əsas da burda Səməd Seyidov adı keçib. Ha çalışıb jurnalistlər, media adamları ki, Səməd Seyidovdan müsahibə götürsünlər, adam yayınıb, müsahibə verməkdədir. Və məndə məndirmi ki, bu deputatlar Azərbaycanın maraqlarına milli və dövlət maraqlarına tapan tapan az ittələcək bütün şeylərə bütün o e, gərəkəndə addımlar atmağa görə təyin olunublar. Səməd Seyidov dolardan biridir. Səməd Seyidov kimdir ki, burda çıxıb Rusun əleyhinə danışmasa danışanmaz. Qaland da nə deyəcək ki? Çıxıb qazaq xalqının sözçüsü deyil o. Belki nəfər danışanlar var, onların mən göstərəm münasibətini nədir. Demək Elman Məmməd deməy, Rusiyanın Qazaxstana köməyini işğal adı vermək olmaz. Yəni buna işğal adı vermək olmaz deyir. Köçürün. Anın namussuz adamları bunlar. Əksi bu, deyirəm ona görə orada qoymuşam. Ay aziz tamaşaçı, əziz Azərbaycan xalqı. Bax orada var. Açın baxın. Əksi Açı, Andrey Karalov oxuyur əlində. Deyir ki, bu 4-cü maddədir. Ota QKTB protokoluna də dolların saz üçün 4-cü maddəsində yazır ki, bir dövlətin, o birisi dövlətə əgər kənar başqa bir ölkədən müdaxilə olarsa, dövlətə hücum olarsa, dövlət qəfil o iran olunmuşsa, olunmamış müharibəyə məruz qalarsa, o zaman ə, o DQP-nin o müqavilə qüvvəyə minir. Və dərhalda indi Qazaxstana hansı ölkə nədir, müharibə elan edib ya ə, hücum edir. Var mı belə bir şey? Bunu Andrei Karalov köprüne sapına kadar Rus olan, Rus milletçisi olan, aynı zamanda da bir ziyalı bir adam. Adam oturur diye ki bu olmaz, bu yalan yanlıştı. Biz Bakı'da eledik, misafir ettik, e, değil. eledik. Bakı'da töktüğümüz kan ikinci defa Almatı'da töktüyük. Ve tarih bunu da bağışlamayacak. Rus sözü böyle değil. Elman değil, buna da e, tecavüz olmaz. İşgal demeyi olmaz. İşgal bu ne olur? Əbuldan namussuz adamlar. Bunlar nə qədər bu heç olmasa danışmın də. Bax sən mə Seyid üçün başın qarışdı. Baxın, Qarabağda deyən şey oldu, burada da. Artıq məsələ elədir ki, bunlar bilirdilər ki, bunları çağıracaqlar. Hazır idilər. Deməli, dadın e, Tokayevin, Tokayevdi, Tokayevdi. O şərəfsiz müraciətinin e, efirdə danışığının son cümləsi bitməmiş. Artıq Rus desandı Latdaydı, Almatadaydı. Yəni ona görə həm də o ehtimalən böyük ehtimal ki Rusiyadırik bunu. Qarabağad elə gəlmədi mi? Mə? Müqavilə imzalanmış, imzanı yada İlham Əliyev sonuncu cümlələri oxuyana qədər imzalanmış müqavilənin. Artıq Rus qoşunu Qarabağa tökülmüşdür. Bu da bir işğalın iş iş bu nə olur o? Mən buna deyirəm ki, Milsergiy Mironov da da parlamentdə qanun layihəsi verir ki, Qazaxıstanda daimi qalsın kontingentimiz, daimi qalsın. Ordan Bay be, Elçin bəy oxudu. Bura şərt qoyurlar ki, bizə baza yaratmaq orada imkan verin, şərait qurun. Bu da bir buna işğal demirəm, işğal nədir o? Rusiyanın Qazaxstana girməyinin adı köməkdir. Qarabağə girməyinin adı sülhməramlıdır. Bu, bu belə belə donki endirirlər də bular. Rusiyanı çəkmək olmaz. Rusiyaya da təşəkkür eləməliyik biz. Bizdə məktəb rus məktəbləri olduğuna görə də ona təşəkkür eləməliyik. Bu adam həm də səhv etmirəmsə Xocalının icra hakimiyyətinin başçısıdır. Bu Qarabağçıdır. Xanımı da elə özləri bilər o bir az. Döylə amma e, xanımı Ermənidir, mən demişəm. Mən bayaqların Dün o eferlerden birinde adı gitti. O General Nizam Osmanov'un Nizam Osmanov'un kızının Nizam Osmanov'du mu? Generalimizde birinin kızının Amerika'da hayat tarzını gösteribler. Bir abırçılığın demeli hiç zaten yoktu. Ha, hiçbir migyasa sıkmaz. Ve bu günlerde, bu gün, bu gün bir neferden görüştüm. Tanıştım. Demek Hal-hazırda general rütbəsində olan adamların bilinin ailəsini, yəni bulan kətçilər də bildin, ailəsinin kimliyini danışdı. İlahi, mən ona görə dedim ki, ha, şəxsi avtobioqrafiyasında, şəxsi tərcümə ihalında çox qaranlıq lekelər, çox qara lekelər olmayan yəni, tək bir adama bunları iş verməyiblər. Tək bir adama, yəni o cür bir adamın o atasının anasının, ondan sonra bunların, sonra ıı, o bacılarının, ondan sonra nə bilin, bax bu qardaşlarının, nə bilin, bu nəslin ümmətçi kimliyi adam danışdıqca havalanırsan ki, ilahi, belə bir adam hardan gəlib və bu gün generaldir, ə adam. E? Bax bu Xocalıdan gələndən Xocalıdan gələndən Vağzifədədir, özü də deputatdır düzdür. Arvadı Ermənidir. Bir daha deyirəm indi o vaxt Erməni ilə evlənmək indi o sistemin qurbanlığı idi. Ona da xüsusi də belə bir dəst yoxdur amma olsun. Amma arvadı Erməni olan bir kişinin bu günləri bu artıq onun taleyinin, e, dövlətin taleyinə ona bağlamaq olmaz. Bu gün nə icra başçısı, nə deputat haqqı olmamalıdır, ixtiyarı olmamalıdır qanunla yasak olunmalıdır və bunlar hamısı kənarda. İndi belə yüngülvarişik güclərindən nə bilinməse gedər orada bir özünə bir nə bilim e, bir balaca mağaza açar, orada oturaraq al-ver eləyər. Ya da, da, da nədir, çay, məsib, orada Amma, da acır nədir, çayməsi butikdə əqqabı tikər. Amma dayı, arvadı Ermən ola gəlib, bax belə adam da belə danışmalıdır. O yox ona görə elə danışır. Özü danışmır təbii ki, ona görə danışmalıdır. O məcburdur danışmalıdır. Məcburdur adam, öz keyfinə deyil ki, Bu tərzdə danışmaq o, danışma, o məhkumdur. Onun başqa yolu yoxdur. Çə başından düşüb çıxdı bu danışmana baxıya. Ay kişi, etməzə süstün də nə? Əbə İlnam Əliyev şəbəyənaməsi imzalayanda Türkiyə ilə ha? Gey Türkiyədə dadlan nədir o? Türk Dövlətləri Birliyi qurulanda bunlar və niyə demirlər? "A, bunu verənlə məyin, falan eləməyin. A Türkiyə bizim üçün olmaz." İndi bu bunu... İşqal adı vermək olmaz. Mənə verməy olmaz. Özü də Kətəmətə Qazaxstana kömək eləyir ha bax. Niyə biz getmədik köməyə, o getdi. Niyə Azərbaycanı çağırmadı? Niyə Türkiyəni çağırmadı? Rusiyanı çağırdı, tüboya dana. Ətə ha buc. Çağırardı Türkiyəni çağırardı, Türk ordusu gəlsin. Azərbaycan gəlsin. Bax qorxuq qırğızstan, Özvəkistanə müraciət eləyərdi. Niyə Kətəmətə müraciət elədi? Niyə Ketemete yok diye, ketemete de yoktu. Rus var Rus. Adam balası, Rus var Rus. Rus var adam, urus. da, Rus. Ketemete de yoktu. Eyram de, vaziyet belaydı. Gördün ki belaydı vaziyet. Türkiye var, Azerbaycan var. Orada Kazakistan Gaz var, Kırgızistan var, Özbekistan var. Müracaat hele, çağır. Gelsinler, otursunlar. Erdoğan, İlham Aliyev, bak liderler, hepsi ülke başçıları. Gelsinler, düşsünler, tiyar eder. Gitsinler o cemaatin içine girsinler. sohbet eylesinler. Dağılsınlar, evlerine dağılsınlar. Niye KTMT? Çünkü Rus gelmeli Uruz. Bayağı dedim ha, Papa, sıroçla priyezdey Papa. Beni tutu bivayut. Filmde var, bivayut, bivayut. Bəli, sağdanam bayı baxın. Ay namusuna. Bu ölkəni nə günlərə qoyacaq sizə?